Ekoturizmə üstünlük veren xarici turistler arasında Quba rayonu daha populyardır. Quba ilin bütün mövsümlerinde turist kabul edir. Son dövrlerde rayonda gedən quruculuq ve abadlıq işleri, yol infrastrukturunun yaxşılaşdırılması, en ucqar dağ kentlerine aparan yollarda gedən esaslı təmir işleri rayona gelen turistlerin sayını artırıb. Statistik məlumatlara esasen, cari ilin oktyabrına kadar rayona gelen xarici turistlerin sayı 26.479 nəfər olub ki, bunların da əksəriyyəti Ərəb ölkələrindən gələn turistler olub. Quba rayonunda 2018-ci ilin 1-i oktyabr tarixinə qədər yerleşmiş şəxslərin sayı 54.659 nəfərdir. Bunlardan 28.180 nəfər Azərbaycan vətəndaşı, 26.479 nəfər xarici vətəndaşlardır. Deməli, yerleşdirilmiş şəxslərin gecələmələri cəmi rayon üzrə 96.031 nəfərdir. Bunlardan Azərbaycan vətəndaşlar 41.818 nəfər, xarici vətəndaşlar 54.213 nəfərdir. Nömrə günlərin sayı isə 11.156 nəfərdir. Göründüyü kimi, ötən illərə nisbətən bu il rayonumuzda turist axını çox böyük vüsət almışdır. Hal-hazırda da gəlməklə davam edirlər. Əsasən xarici dövlətlərdən, Ərəb dövlətlərindən rayonumuza təşrif buyuranlar çoxdur. Elen ve Daniel Niderland krallığından gəliblər. Qubanın əsrarəngiz mənzərələri onları özünə heyran edib. Azərbaycanda olduqları iki gün ərzində onlar Qubanın dağ kəndlərinə səfər ediblər və buradakı qonaqpərvərlik onları özünə heyran edib. Xınalı, yes. Xınalı, yeah, we went to Biz dağlarda olduq, Xınalığı gəzdik. Çox gözəl idi, çox bəyəndiblər. Hiking turuna, yəni dağa dırmaşıblar. So we went today to and yesterday to Qalaxudat and it's beautiful. Biz bu gün Qalaxudat kəndinə getmişik. Çox bəyəndik, hər şey gözəl idi və çox sakit idi dağlarda. Lakin biz amma Amsterdamda, Niderlandda hər yer düzdür, dağlar yoxdur. Həmçinin Dubayda da hər yer səhradır. Və qalandı ki, Azərbaycan digər yerlərində qalandı ki, haqqında çox məlumatımız yoxdur. Elin düz deyir, biz bura yenidən gəlmə fikrimiz var. We know very little about Azerbaijan because we bought the holiday on Thursday and we were flying on Friday. So we don't know much. Azərbaycanda ilk dəfə olduqlarını, bura bir daha bir başqa mövsümdə gəlmək istədiklərini bildirən Daniel və Elen vegetarian olduqlarını, Azərbaycanda isə tərəvəz məhsullarından hazırlanan milli mətbəx nümunələrinin bol olduğunu bildirirlər. Azərbaycanda hazırlanan pendir növlərinin dadına ilk dəfə baxan Niderlandlı qonaqlar Qubada hazırlanan pendirlərin Niderland pendirlərindən fərqli olduğunu bildirirlər. We have this yellow cheese. Bizim orada Niderland'da sarı pendirimiz var. Sarı olur. Biz hansı ki inəklərdən alırıq. Amma biz Qınalıda yediğimiz pendir qoyundan və yaxud da keçilərdən əldə edilmişdi. Və o tamam başqa bir datdaydı. Maybe another part. Bəlkə ilin başqa vaxtında gələrik. Xüsusilə də mayda. Çünki daha yaşıl olur hər tərəf. Okay, the cuisine. Okay, because I also like the music. But, biz qızarmış kartoşka yedik, yalnız üstündə yumurta da var idi. Təmiz tərəvəzlər yedik. Yəni sadəcə olaraq tərəvəzlərlə, ümumiyyətlə heyvandan gələn heç bir şeydən məhsuldan yemirlər. Yəni ərzaqlar çox qəşəng idi. Qubadan ayrılan qonaqlar öz vətənlərinə qaydanda dostlarına və yaxınlarına Azərbaycan haqqında yalnız xoş təəssüratlarının olduğunu anlatacaqlar.